İtalyan Sardinya şəhərində təşkil olunan bu ilki dünya çempionatında ümumilikdə 53 ölkədən 1226 mübariz aparıb. Azərbaycan isə önəmli yarışda 18 nəfərli heyətlə təmsil olunur. 5 qızıl, 3 gümüş, 2 bürünç medal qazanan yığmamız 3-cü yerə çıxır. Siyahıda ilk 2 yeri müvafiq olaraq İran və İtaliya kollektivləri tutub. Fərdi yaşlarda kung-fu sandaslarımız ümidləri doğruldu. Əsas medal ümidimiz Salihan Babək Hüseynov uğurlu çıxışla fəxri kürsünün birinci pilləsinə qalxmaqla yanaşı, turnirin ən texnikalı idmançısı kimi də xüsusi mükafata layiq görülür. Əlavə edək ki, bu Babəkin dünya çempionatlarında qazandığı sayca 7-ci qızıldır. Digər idmançılarımıza gəlincə... Bu mənim üçün çox böyük qürur hissidir və mən bununla fəxr edirəm. Fəxr edirəm ki, mən Azərbaycanın xalqının evladıyam və bundan sonra da digər yarışlarda öz sözümüzü layiqincə deyəcək. Hər bir idmançının məqsədi olmalıdır. Çempion olmaq, bayrağı yüksəklərə ucaltmaq, himni səsləndirmək. Bu məqsədi olan idmançı, qarşısına məqsəd qoyan idmançı mütləq öz arzusuna çatacaqdır. Biz o məqsədi qarşımıza qoyaraq və qalib gəldik, öz sözümüzü dedik. Biz demək olar ki, getməmişdən əvvəl yarışa hiss edirdim ki, mən nəticə ilə qayıdacağım. İnsan özündə, idmançı özündə hiss edir. Düz, əlbəttə ki, o idman, o bəxti deyilən bir şey var. Deyim, Allahın köməkli, mən özümdə hiss edirdim ki, mən qalib gələcəm. Və şükürlər olsun, qalib oldum. Məlumat üçün deyək ki, 1991-ci ildən döyüş idmanı növü kimi qəbul olunan kung-fu sanda dünyanın 83 ölkəsində məşhurdur. İdmançılarımızın önəmli yarışlarda uğurlu çıxışı isə bəzilərində belə bir fikir formalaşdırıb ki, bu növün vətəni Çin deyil, məhz Azərbaycandır. Odur ki, qazanılan nailiyyətlərin davamlı olması üçün yığma komandamız təlim məşq toplantılarına ara vermir. Qarşıda isə yığmamızı daha önəmli yarış. İyulda Pekində təşkil olunacaq növbəti dünya çempionatı gözləyir. Bir çox ölkələrin getməyə ehtiyat etdiyi həmin turnirdə də ölkəmiz kifayət qədər böyük heyətlə təmsil olunacaq.